Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Vəfat edən əməkdar artist Aygün Bəylərin Bəylər təxəllüsünü götürdüyü Bəylər Quliyevlə birgə fotosu yayılıb. Bakı Post Az News 24 Az'a istinadən xəbər verir ki, foto 90-cı illərdə Aygünün sənətə yeni başladığı dövrlərdə çəkilib. Fotonun maraqlı tarixçəsi var. Belə ki, Aygün ilk dəfə getdiyi məclisdən pul qazanır. Qazandığı pulla Mahir Hüseynbəyli və Bəylər Quliyevə qonaqlıq verir. Təqdim edilən fotoda həmin məclisdə çəkilib. Qeyd edək ki, Bəylər Quliyev aşağıdakı şəxsdir. Allah rəhmət eləsin.